kısa müddet ərzində akademiyada Qərbi Azərbaycanla bağlı ilk kitaplar dəsti müxtəlif mövzularda çap olmuştur ve ilk sirtəçələr tamamlanmaq üzrədir. Bu istiqamətdə iş devam edir. Onların içərisində mən İrəvan şəhəri necə varsa adlı fundamental kitabın onun təqdimatını, eyni zamanda Qərbi Azərbaycan Atlas, Dialektoloji Atlası adlı böyük bir atlasın çapa hazırlanmakta olduğunu ayrıca qeyd etmək istəyirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, Qərbi Azərbaycanla bağlı Azərbaycan Milli Elmlər Akademiyasında 2 cilddən ibarət olan ensiklopediya çapa hazırlanma prosesindədir. Artıq həmin ensiklopediyanın sözlüğünün müəyyən edilməsi üzərində iş başa çatmışdır. Metinlərinin yazılması istiqamətində alimlərimiz işi davam ettirirlər.